Buna bak. Görsen bak bu da separatçıda ha. Bu bak bu GHB'nin balası var ha. Bak bu da separatçıda var ama beni bloka saldı bak. Bu GHB'nin balası da separatçıda ha. Bunlar bir təşkilatdadırlar beyazçı kadınlar. Bakın mənə yazdı. Baba sen kiminle oynadığının ne de oynadığının farkındasın mı? Baba mənə yazır görürsün. Yazır. Ben de buna yazdım. Görürsün. Görürsün. De sen kiminle oynadığının farkındasın. Talışlara separatçı agent demeyin. Az değil. Hele söğüş de söğürsen. Ben de buna yazdım ki Gehbenin balası. Talışlar Kabil değil. Kabil. Kabil de talışları değil. Gehbenin balası. Benim adım gelende imkan olan talış ora baş koyur. Can koyur ora. Gehbenin balası dedim. Ben ayrımam. De diye Tozdur bölgesine ayrım değiller de. Ayrım. Türkçe'nin. Biz tarafa yani ayrım değil. Ay Rum tayfalarından aslında böyle gelir. Yaşı sen çık de sen çık haklısansa şerefin namusun varsa çık iki kelime denen görüm. Ben kime harda o şu millete karşı hele hele talış kimi sevdiğim millete karşı eğri üğrü bir balaca sağ sol söhbət eləmişim. İndi ben bunu söylemişim bu Gehbenin balası. Bak bu anasının ağzına verdiğimi söylemişim. Bak bu arvadının başını tutan əclafı söylemişim. Bak bu Gehbenin balasını. Bak bu Gehbenin balasına bakın. Gehbe balası. Gehbe. Bakın beləsi evinde arvad saxlamır. Bak soska saxlayır. Soska saxlayır. Arvad saxlamır beləsi. Ben bu Gehbenin balasını söylemişim. İndi bu ne deyir ha? Sen deyir məni söylemişsin. Bütün talışları söylemişsin. Giş oğlu giş. Əclaf oğlu əclaf. Sen kimsən ha? Sen ki hansı talış tanıyır? Hansı talış sənə hürmət edir? Əclaf. Talışların yarıdan çoxu artık da Qazaq'a qədər qız verib, qız alıblar. İlham Əliyevin uğursuz siyaset nəticəsindən gəncləri didərgin düşübdür Rusiyaya çöllərinə. Cənubda o boyda Azərbaycan. Deyək ki, biraz da o tərəfə keçən talışların bir hissəsi də o tərəfdə qalıb. Bu tərəfdə 10 milyonluq xalq, hələ gələcəklər, 10 milyonda qaçanlarımız gələcək. Orada 5 rayon, 100-150 min. Siz orada xoşbəxt ola bilərsiniz mi? Bizsiz. Biz ətdən dırnağıyıq. Hələ bəzilərdə belə bir absurd şey yayıb. Sanki orada 40 milyon talış imiş. Taş olsun talış. Ama separatçılıq etməyin. Bu separatçılıq edən birbaşa İlham Əliyevdir. Birbaşa Mehriban Əliyevadır. Bununla xalqa mesaj verirlər ki, mən geçsəm, talış qalxıb devlet olacaq, ləzgi qalxıb devlet olacaq. Baba, Naxçıvanı zorla yatırdım, Naxçıvan gedirlər də. Baba belə. Bu Ruslan Vahabov var, bu atasını tanımayan var, atasını tanımayan. Atasını tanımayan. Bunun neslinin ağzına qabil sevənlər spermatozoidini boşaltsın. Bunun nə qədər biçini geyinənlər varsa, nə qədər yubka geyinənlər varsa, nə qədər yubka biçini geyinənlər varsa, bunun ağzına qabil sevənlər töksün. Bu ölüsünün goruna itin eşeğin poxu olan adını müxalifətçi kimi qoyaraq, bilmirəm, xalq cəbhəsində hardadır, Ruslan Vahabov 5500 takipçisi var. Onun takipçisi qalanın lişnin nəslinə, lişni var yoxuna qabil sevənlər itələsin, itələsin, itələsin. Bu Ruslan Vahabov, bu fahişənin balası separatçıdır. Bu fahişənin balası separatçıdır. Bu QHB-nin balası, qoy böyüdüm bunun şəklini də böyüdüm. Dəyərli həmvətənlərim, bu alçağın balası separatçıdır biləsiniz. Və bu alçağın balasının qoy şəklini böyüdüm, cəmaat yaxşı görsün. Bu şəkil kim bunun dostluğunda varsa, oranı bunu söyüb tərk eləməyənin nəslinə, ailəsinə, anasına, bayışına qabil sevənlər itələsin. Bu QHB-nin balası, bu atasını tanımayan oğraş, baxın, atasını tanımayan oğraş QHB-nin balası, bu bayışının arvadının başını tutan, bu cədə, üzdə mənə
məlumatları atır. Ərzəmədim, gəlin bu baxaq da, bax, bilən bax. Üzdə mənə məlumatları atır. Mən deyirdim, ey trollar, həmi 10 dənə telefonla, yüzlərlə profildən həmi mənə qarşı çıxırlar. Həmi də onların bəziləri məni ələ almaq üçün, mənə yaxın gəlmək üçün çalışırlar. Baxın, bax, bunun messenger səhifəsinə baxın. Bax, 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 bax. Bircə dəqiqə qoy sizə göstərim bu qəhbənin balasını. Baba gör mənə nə qədər məlumat atır, bax. Qabil bunu deyir, gör nə qayırır, bunu min cinəm, bax, deyir Qabil. Bu Lembenanskinin min. Görsə necə yaltaqlanır İlham Əliyevə. Baba, baba, belə bir mənə məlumatları atır bu şərəfsiz. Bax, burada məni paylaşdığını deyir, bax, burada məni paylaşıb. Bax, sənin ətər paylaşmışam. Sən ürəksən, cansan, ciyərsən. Amma ki, indi nə pox yiyib onu deyim, keçim əsas məsələyə. Bayışsı, anası mən deyənə zəng eləyirəm, götürmür. Zəng eləyirəm, götürmür, bax, anası bayışsı, quşa. Anası bayışsı, quşa, zəng eləyirəm, götürmür. Bunun, bax, bu oğlan var ha, bu oğlan var ha. Bax, bu oğlan var ha, bu Vuruslan Vahabov. Buna salam verənin, bunun qrupunda olanın lişinin, nəslinin ağzına, var yoxunun ağzına qabil sevənlər neynəsin? Qabil sevənlər bassın. Əzizim vətənim, dəyərli soydaşlarım, görürsünüz telefonu götürmür qəhbənin balası. Görürsünüz, bax, bunun lişinin, nəslinin ağzına itəliyim mən. Məni sevənlər bunun nəslinə itələsin. Nəslinin ağzına, ölüsünün coruna məni sevənlər şeyləsin. Hələ bilmirəm, ha, xalq cəhbəsində bu cəhbəni bomba qoyub partladaram. O cəhbəni nə tər, məcazi mənada deyirəm, mən terrorist zat deyiləm. Yəni, mən burada yayım açaram, cəhbəni paramparça yərəm mən. Hələ görün bu, bu qəhbənin balası var, ha, bu qəhbənin balası. Bu qəhbənin balası, bu şortunun balası, bu şortunun balası. Görüm hansı partiyadadır. Güyə müxalifətçidir, nə bilim nədir. A, deyirəm, a, bunun qrupunda olanlar, hələ gör neçə dəfə deyəcəm, neçə efirlərimdə deyəcəm, biləcəksiniz siz. İndi nəsə, keçək. Bu nə qələt eləyibdir, onu da deyim qısaca. Onu da nə qələt elədiyini də deyim. Bax, bu anlam mənim yaxşı videolarım paylaşır, mənə atır. Sən nətər paylaşdın, bax. Bu anlam mənə məlumat ötürür. Bu anlam mənə məlumat ötürür. Əlzəm vətənlərdim. Bu anlamda nə eləyir? Mənə qarşı trolluq eləyir. Baxın, mənə qarşı trolluq eləyir. Baxın, və yazır bura. Bilirsiniz də, mənim talışlar, baba, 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 budur. Baba, gör nə yazır, mənim çıxışımı paylaşır. Baxın, üstündən də nə yazır, baxın. O səsin açılmadı bu. Yəni, bax, burada mən talışlar barədə çıxış eləyirəm. Niyə səsi çıxmır? Hə. Mən bunu adım kimi əminəm. Bax, burada indi baxın. Talış qardaşlarımız, artıqçılarımız üç yana hazırdır. Talış xalqı artıq səbri çönübdür. Mənim necə əlaqələrim var bilirsiniz. Daha doğrusu bir bəniz adam. Hə, deməli, bu adam paylaşıb bunu və yazıb başına. Axmaq adam. Talışlar sənin kimi debil yerinə qoymur. Sənin kimi debili adam yerinə qoymurlar. Vaz keç bu sevdandan, yazır. A, bu bütün talışlar versin bunun nəslinin ağzına, bu gədənin. Qoy, bu gədəni təzdən bir də göstərim. Bütün talışlar versin bu gədənin ağzına. Mənim adım gələndə, mənim rayonumdan, mənim yaxınlarımdan talış bölgəsinə gedənlər olub. İndiyə kimi, neçə ildir ora gedənlər olubdur. Bakıda talışlar, başqa bölgələrdə talışlar çox böyük iş sahibləridir. Hələ-hələ bu maşın düzətmək, bu digər polisdə də olan var. Qabilin adı gələndə, Qabilin hər hansı bir qohumu, tanışı, hər hansı bir adam talışlar, onun işini pulsuz görür. Göt oğlu göt. Mən sənə sexləndi demərəm də kimdir, nədir. Hansı talışın sexinə gediblərsə, mənim qohumlarım, yaxınlarım, hansı talışdan yardım, imdad, nəsə bir kömək lazım olubsa, bütün talışlar heç demədən eləyibdir. Çoxsu. Nə danışırsınız siz? Hansı servizə gedirsən, hara gedirsən, bütün talışlar mənim çıxışımı qoyub, elə maşın düzəldirlər, elə işləyirlər, elə harcısa fəhləliyini belə elə edirlər. Talışlar. Mən bilmirəm nə deyirəm.
Çalışır Qabil də nəfəs alır. Qabil də onlar da nəfəs alır. Mən bilmirəm nə deyirəm. Mən deyirəm buna. Bax indi deyirəm bu da yəqin çox güman ki talışdı, amma separatçı talışdı. Bütün talışlar, Qabil sevənlər. Bütün talışlar, Qabil sevənlər. Bunun arvadının, qızının, anasının, bayışsının, körpəsinin, nə bilim, nəslinin, ölüsünün, coruna, hamısının ağzına Qabil sevənlər spermatozoidini boşaltsın. Baba, baba, indi get sənin balaca uşağın var. Məktəbə gedəndə hamısı deyəcək. Hamısı deyəcək, özü hamısı mənə sevən uşaqlar da bilirsin. Kimisə söyləndiyi də sənin söyləməyin belə bəladır ki, birinci çək kəsilir, bütün kanallarda paylaşılır. İkinci də, uşağı məktəbə gedəcək indi bunun, orada deyəcək, sənin ata nətər qayırır da, nətər. Hələ indi bu sənin şəkilini qeydir, nə qədər sənin ana, bacı nəslində qəhbələr var, ondan mənə nə qədər məlumat atacaq, səni tanıyan oğlanlar, mən nə qədər deyəcəm. Hələ mən bir dəfə pıstamaqdan əl çəkmirəm, hələ axşam efirdə nə deyəcəm səndən, hələ sənə zəng eləyəcəm efirə, götürməsə telefonu ana bacını ortaya qoyacaq, erməninin qucağına, nə bilim, Senegalının qucağına qoyacaq. Qabilə, ona görə deyirlər, kimə ilişirsən iliş, Qabilə ilişmə. Onunla paylaşır mı? Mən paylaşım eləyir. 10 nəfər də paylaşıb, mənə atır, qəhbəliyə bağa, adamda uğraşdıya bağa. Troldur da, indi bilməyəm hələ hansı partiyadan, mənə atacaqlar bunu. Deməli, adam bu anda məni paylaşır. Qabilə eşq olsun, uğurlar olsun. 2-3 gündən sonra, mənim, ya bir sütqadan sonra, mənə də atır ki, bax, səni sevirəm, anətər paylaşıram. 2 gündən sonra o paylaşımı silir. Mənim əleyhimə paylaşım eləyir. Ona da dostlar hər yerdə mənə atırlar da. Yox, cəbhəçi deyil. Bu cəbhəçi dəqiq deyil. Çünki cəbhəçi olsaydı, cəbhəçilər bunu mənə atmazdı. Bunu mənə elə xalq cəbhəsinin uşaqları atırdı. Bir neçə fəallar atırdı. Neyse. Neyse, axşama tema var. Bunun bayışını donbaldacam. Arvadını, uşağını, nə bilim, nəyi varsa hamısını qoyacam ortalığa. Gəlin keçək əsas xəbərimizə. Ona görə deyirlər. Qabili var bir neçə kanallar. Ən azı 15 kanal paylaşacaq, hələ YouTube kanalı. Xoşunuza gələcək, mən köpək uşaq. Özünü söydürmək istəyirsən, fahişənin balası. Sən kimsənə talışların adına danışırsan. Mən danışa bilərəm talışların adına. Milyonlarla izləyicilərim var, 4 milyon izləyicim var. 100 minlərlə talış Qabil deyil, Qabil sevin. Oğraş oğlu, oğraş köpək oğlu, köpək. İndi mən sənə görə eləyəcəm hələ. Talışlar. Bunu kim tanıyırsa bunun haqqında mənə məlumatları atın və axşam bunun bayışını, arvadını, anasını qucağınıza qoyacaq. Bu anası bayışı qəhbiyə deyin ki, bu anası bayışı qəhbiyə deyin ki, bu heç bu şəkili paylaşıbdı. Bu şəkili paylaşıbdı o zaman toplantıdan. Bu anası bayışı qəhbə var, bu anası bayışı qəhbə. Mənlə də nə qədər eləyirəm danışmağa qorxur ha. Ruslan Vahabov. Bu anası bayışsı qəhbiyə deyin ki, bu kişilərin, bu kişilərin ayrı-ayrılıqda, bu kişilərin hər birinin daşşağından bircə dənə qıl çəksən, sənin nəslindən qiymətlidir. Ay Vahabov Ruslan, Vahabov sən də, bu kişilərin, bu kişilərin, ay Vahabov Ruslan, hər birinin daşşağından ayrıca bir qıl çəksən, o qılın çəkisi dəyəri sənin nəslindən qiymətlidir. Ay Ruslan Vahabov. Nəslinin ağzına soxum sənin. Nəslinin ağzına soxum sənin. Bu cədiyə deyirəm. Hər gündə deyəcəm. Sənin nəslinin ağzına soxum mən. Ay Ruslan Vahabov. Nəslin var. Nəslin. O nəsildən o vaxt üzr istəyərəm ki, o nəsil sənin ağzına verə, ağzına işiyə. Sonra ağzına işiyə sənin. Sonra o nəsildən üzr istəyərəm, nəsildə kişi var. Hə, yoxsa tüm Azərbaycanın ümid etdiyi sən Qabilə dil uzadırsan, göt oğlu göt, sənin körpələrinin ağzına Qabil sevənlər versin. Hələ döşü təzədə çıxan o körpələrinin ağzına versin Qabil sevənlər. Göt oğlu göt, Ruslan Vahabov.